Hər vaxtınız xeyir əziz kanal 21 izləyiciləri. Bugün sizə daha bir yeni xəbəri çatdıracağıq. Əvvəlcə kanalımıza abunə olub videomuza like atmağınızı sizdən xahiş edirik. Xoş izləmələr, indi isə xəbər vaxtıdır. Azərbaycan Respublikasında koronavirus infeksiyasında 1187 yeni yoluxma faktı qeydə alınıb. 306 nəfər müalicə olaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 14 nəfər vəfat edib. Azərbaycanda indiyədə ümumilikdə 245490 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 232534 nəfər müalicə olaraq sağalıb. 3339 nəfər vəfat edib. Aktiv xəstə sayı 9617 nəfərdir. Ölkədə son sutka ərzində 11692, hazırki dövrədə isə 2 milyon 768 min 149 test aparılıb.